Qarabağ və sülh müqaviləsi danışıqları ilə bağlı müxtəlif sənədlər yayımlanır. Ermənistan parlamentinin deputatları deyirlər ki, İrəvan artıq Qarabağın təhlükəsizliyini qoruya bilmir. Belə çıxır ki, deyənlər reallaşır. Ermənistan hakimiyyəti Qarabağdan əlini çəkir. Turkustan az xəbər verir ki, bunu erməni politoloq Vigen Akopyan deyib. Onun sözlərinə görə danışıqlar prosesi və gələcək addımlarla bağlı xəbərlərin Azərbaycan prezidenti İlham Əliyev və bu ölkənin digər yüksək vəzifəli rəsmilərinin dilindən öyrənilməsi uzun müddətdir Ermənistanla praktiyaya çevrilib. Bəzən Türkiyə rəsmilərindən də danışıqlar prosesinin hansı mərhələdə olduğu və yaxın gələcəkdə nələrin gözləndiyi barədə məlumat alır. Bu da bir praktikadır ki, Ermənistan hakimiyyətinin təbliğat maşını və ya rəsmiləri bu məlumatlara təksib edir yaxud da Azərbaycan mənbələrindən gələn fikirləri tirajlamamağı tövsiyə edirlər. Amma ən azı son 2 ilin praktikası göstərir ki, nə isə açıqlananda əksər hallarda təəssüf ki, reallığa çevrilir. Akopian bilir. Politoloq vurğulayıb ki, İndi Ermənistan hakimiyyəti də Qarabağda olan iddianıdan əl çəkdiyini və buradakı separatçı rejimin təhlükəsizliyinin qarantı olmadığını gizlətmir. Ermənistan hakimiyyəti 2 il avvel noybrun ondan sonra faktiki olaraq bundan imtina etdi. Məsələ təkcə 10 noyabr bəyanatı ilə məhdudlaşmır. Ortada şifahi anlaşmalar da var. Ermənistan hakimiyyəti bu anlaşmaları yerinə yetirməklə məşğuldur. Akopiyanın iddiasına görə, təkcə Ermənistan hakimiyyəti yox, Qarabağdakı separatçı rejim də bu anlaşmaların icrası ilə məşğul olur. Üstəlik, sülh razılaşmalar çərçivəsində görülənlər sənəddə yazılanlardan qat-qat ciddidir. Akopiyanın fikrincə, hazırda Praqada əldə edilmiş bəyanat çərçivəsində sülh sazişinin imzalanmasına hazırlıq gedir. Bu Ermənistanı Qarabağ məsələsindən tamamilə azad edəcək. Ermənistan hökumətinin özü də açıq şəkildə bəyan edir ki, bizim Qarabağın təhlükəsizliyini təmin etmək üçün resurslarımız yoxdur. Deyirlər ki, Azərbaycan istəsə öz xüsusi nümayəndəsi vasitəsilə Qarabağın Ermənizmasının nümayəndələri ilə nə isə müzakirə edəcək. Çox güman ki, bu müzakirələr də Ermənizmasının Azərbaycana inteqrasiyası ilə bağlı olacaq sızdırılan sənəd və əldə olunan razılaşmalar bunu deməyə əsas verir.